Şuşanın işğaldan azad edilməsindən sonra Ermənistan silahlı qüvvələrinin mübarizə aparması mənasız oldu. Azərbaycanın möhtəşəm qələbəsini şərh edən xarici ekspertlər belə deyir. Onlar Paşinyanın Azərbaycan tərəfindən kapitulyasiyaya getməyə məcbur edildiyini deyirlər. Azərbaycan bu qələbəsiylə danışıqlar prosesindəki baza prinsiplərindəki bəndlərdə qeyd olunanlardan daha çoxunu əldə etdi. ATƏT Minsk qrupunun sabiq həmsədri ABŞ-ın Azərbaycandakı sabiq səfiri Matthew Braiza ATV xəbəri açıqlamasında bildirdi ki, bu Azərbaycan üçün böyük qələbə, Ermənistan üçün böyük məğlubiyyətdir. Clearly. Dağlıq Qarabağın hər hansı bir statusunun müzakirəsindən söhbət getmədi. Əlavə olaraq Naxçıvanla birbaşa dəhliz qurulacaq. Bu baza prinsiplərində ümumiyyətlə yox idi. Azərbaycan baza prinsiplərində göstərilənlərdən daha çox əldə etdi. Bu Azərbaycan üçün böyük qələbə, Ermənistan üçün böyük məğlubiyyətdir. Qaçqınlar geri qayıdacaq və ermənilər də mənim fikrimcə orada qalacaq. Və hər iki xalq yenidən qonşu olacaq. Bu da dünyaya bir daha göstərəcək ki, Azərbaycan humanist ölkədir. Və erməni mülki əhalisinə qarşı heç bir aqressiyası yoxdur. Bu da ölkəyə daha bir prestij gətirmiş olacaq. Hərbi ekspert Igor Karotchenko deyir ki, Azərbaycanın mədəni paytaxtı Şuşanın işğaldan azad edilməsi işğalçının qəlbindən vurulması oldu və Ermənistanın baş naziri Nikol Paşinyan sülhə məcbur edildi. Azərbaycan Silahlı Qüvvələrinin Şuşaya nəzarəti bərpa etməsi açar nöqtəsi oldu. Şəhər son dərəcə strateji əhəmiyyətə malik idi, həm də simbolik mənası vardı. Azərbaycan burada bayrağını uzatdıqdan sonra Ermənistan Silahlı Qüvvələrinin mübarizə aparması mənasız oldu. Bundan sonra Paşinyan məcbur oldu ki, Bakının şərtləri ilə kapitulyasiyaya geçsin. Buna görə də Şuşanın işğaldan azad edilməsi bu müharibədə böyük önəm daşıyırdı. İsrailli politoloq Ariye Gut deyir ki, bu qələbə Ermənistanın haqsız olmasını bir daha beynəlxalq aləm qarşısında sərgiləmiş oldu. Haq öz yerini tapdı. Biz Şuşanın azad olunmasını gördük. Bu fakt özü özlüyündə Azərbaycan ordusunun, Azərbaycan əskərinin, Azərbaycan millətinin və Azərbaycan prezidentinin nə qədər güclü olduğunu bir daha sübut edir. Bu qələbə eyni zamanda Ermənistanın geosiyasi fiyasko vurmasını göstərdi. Gürcüstandan olan politoloq Quran Marxulya deyir ki, Azərbaycan bu parlaq qələbəsi ilə ədalətin necə bərqərar olmasının şanlı nümunəsini göstərdi. Ən əsası Dağlıq Qarabağ erməni faşizmindən azad olunur və Azərbaycanın ədaləti bərqərar olur. Bu qələbədən hər bir Azərbaycan ailəsinə pay düşür. Azərbaycan rəhbərliyi və Azərbaycan ordusu dünyaya master klas göstərdi. Bütün Gürcüstan bu qələbəyə sevinir. Qeyd edək ki, kapitulyasiya sözü latınca capitulum, yəni fəsil deməkdir. İlk dəfə 1535-ci ildə Osmanlı dövləti ilə Fransa arasında bağlanmış müqavilə fəsillərə bölündüyü üçün bu sənəd belə adlandırılıb. Kapitulyasiya beynəlxalq hüquqda hərbi qarşıdurmanın dayandırılması ilə bağlı razılaşmadır. Bu razılaşma zamanı tərəflərdən biri yaranmış şəraitdə özü üçün ən son mümkün olan şərtlərlə hərbi arsenalını təqdim etməklə təslim olur. Proses 1907-ci il Haqa konvensiyası ilə tənzimlənir. 1945-ci il mayın 7-sində Almanyanın kapitulyasiyası ilə bağlı protokolun imzalanmasından sonra Britaniyanın baş naziri Churchill mayın 8-də radio vasitəsilə Alman faşizmi üzərində qələbəni elan edib. Azərbaycan da bu kapitulyasiya ilə erməni faşizmi üzərində qələbə qazandı. Ülviyə Zülfüqar, ATV Xəbər.